Dövlət qulluqçularının peşə bayramı günə rəfəsində Göygöl rayon statistika idarəsi üçün yeni inzibati bina istifadəyə verilib. Bina prezidentin sərəncamı ilə təsdiq edilmiş 2018-2025-ci illərdə Azərbaycan Respublikasında rəsmi statistikanın inkişafına dair dövlət proqramı çərçivəsində inşa olunub. Çıxış edənlər son illərdə Respublikada rəsmi statistikanın inkişafına dair uğurla icra olunan dövlət proqramları nəticəsində yerli statistika orqanları işçilərinin iş şəraitinin yaxşılaşdırılması və idarələrin maddi-texniki bazalarının gücləndirilməsi məqsədi ilə bir sıra layihələrin icra olunduğuna diqqət çatdırıblar. Göygöl rayonunda istifadəyə verilən yeni inzibati bina bütün standartlara uyğun inşa edilib. Əməkdaşlar üçün bütün şərait yaradılıb. Otaqlar ən zəruri texniki avadanlıqlar inventarlarla təchiz olunub. Yeni binada sakinlərə daha yüksək səviyyədə xidmət göstəriləcək. Son 10 ildə Azərbaycanda 30-dan çox yeni inzibati binamız tikilib istifadəyə verilmişdir. Bu kifayət qədər müasir, bütün müasir tələblərə cavab verən, maddi-texniki təminatla tam təchiz olunmuş yeni bir idarələrdir. Və təbii ki, Dövlət Statistika Komitəsinin hər bir işçisi biz çalışmalıyıq ki, öz zəhmətimizlə də, öz işimizlə, əməyimizlə də bizə yaradılmış bu şəraitə görə rəsmi statistika məlumatlarını keyfiyyətli, vaxtı-vaxtında ölkə ictimaiyyətinə təqdim edək.